Necəb bəy Vəzirov, müsibətli Fəxrəddin. İxtisarla. Əsərdə iştirak edirlər. Fəxrəddin bəy. Cavan oğlan Darifunun tamam etmiş. Mələy xanım. Onun anası. Şahmar bəy. Cavan oğlan, onun qardaşı. Hacı Xəlil Murad. Cavan nökərlər. Rüstəm bəy. Böyük mülkədar. Mahmudbəy onun cavan oğlu. Sadət xanım onun qızı. Gülbəhər xanım Mahmudbəyin növrəti və Fəxrəddinin bacısı. Əhməd Vəli Rüstəmbəyin cavan nökərləri. Hürr qoca övrət qulluqçu. Cahangirbəy cavan oğlan mülkədar. Fərhad və Məhərrəm Cahangirbəyin dostları. Əvvəlcə məclis. Vaqe olur Rüstəm bəyin otağında. Avropa qaydasında bəzənmiş. Rüstəm bəy əyləşib səndəl üstə tək. Rüstəm bəy tək. İndiyə kimi tamam ömrümdə düşmən qabağından qaçmamışam. Həmişə hər yerdə düşmənə faiq gelmişəm. Bir Allahdan savayı heç kimdən qorxmamışam. Mən hamam istəməm ki, top dağıdmaz Cümşid bəyin evini xaraba qoyaq. Mənə bir təşəxxüs satmaqdan ötrü Kərim xanın yurdum xaraba qoydum. Tarımarı elədim. Evinə od vurdum. Külün güyə sovurdum. İndi mən bir ağzından süd içilən cavandan qorxacağam? Ayağa dur. Bir at görməmiş, tüfəngə alınmamış, övrüz sifətdə uşaqdan çəkinəcəyəm. Mən, mən Rüstəm zamanə heç vaxt təbəssümlə. Hmm. Görək Fəxrəddin atası Heydər bəydən qoçağımı olacaq. Əli qılıncı, qabağımda dovşan, təzə qabağımda qaçağın kimi vazeydir. Özün öldürtdüm, qızım güclən oğluma gətirtdim. Qardaşlarım bu vilayətdən itirtdim. İndi məcəllə mən ölmüşəm ki, Fəxrəddin gəlib burada ad alıb san çıxartsın və mənim oğlum Rəşid bəy, Rəşid kimi oğlun qanı yerdə qalsın, o mən deyiləm. Uzun səkdə çağırır. Əhməd Vəli: Hər şey onun atası yolu göndərməsəm, bu papaq mənə övrətləsək olsun. Əlim vurur başına. Bir tək Fəxrəddin oğlum Rəşidin qanına layiq ola bilər. Mən gələr o evi xaraba qoyum. Əhməd Vəli, bellərində xəncər tapanca daxil olub baş əyirlər. Rüstəmbəy: Fəxrəddin bəy Heydər bəy oğlu deyirlər gəlibdir. Onu görəniniz varmı? Ölənəcəm məndən əlləşən atası Heydər bəyə bənzəyirmi? Əhməd: Xeyr ağa, görməmişik. Ancaq belə söyləyirlər ki, çox qəribə oğlandır. Alçaq, mülayim. Əlavə deyirlər ki, öz rəyyəti üçün mülkündə azərxana və məktəb xana açıbdır. Həkim gətirib, mama gətirib. Rüstəm bəy: Eşitmişəm. Fəxrəddin tamam dünyanın gözü olsa, yenə mənim oğlum Rəşidən əvəzi deyil ki, onu Heydər bəy para-para eləmişdi. Nə qədər Fəxrəddin gözəl olsa, nə qədər kamallı, ağıllı olsa, Mənə bir elə qədər xoşdur. Çünki onu qəza oğlumun qanına layiq əvəz göndərib. Mənim üçün məqamı intiqam. Əhməd, Vəli, Rəşidimin yadigarları. O bədbəx gecə Rəşid can verən zaman biz əhd-peyman elədik. Öz aramızda əl tutuşduq. O əhd-peyman yadınızdan çıxmayib ki. Əhməd. Xeyr ağa, elə halat, elə məqam yaddan çıxa bilməz. Mümkün deyil və adın kişi qoyanın sözü bir gərək. Başımızdakı papağdır, ağa, övrətləcəyi deyil. Bəli. Əvvəl-axır ölümdür, ağa. Qoy can puç olsun qeyrət yolunda, namus yolunda. Rəşid ağamın müsəibətini unutmaq olmaz. Rüstəm bəy. Mərhaba, mərhaba. Cavabınız mərd igidin cavabıdır. Çörəyim sizə halal olsun. Əgər sizlə bir yerdə oğlum, bitarlar Rəşidim sağ olsaydı O da mənə belə cavab verərdi. Hardasan oğul, bilimi sındıran oğul. Yaraların yadıma düşəndə dünya və alam başıma aylanır. Bədənim od tutub yanır, başımdan tüstü çıxır. Oğul, oğul, sənin qanını yerdə qoymaram oğul, qəbirdə rahat yat. Hər gah meydanda tək də qalsan, yerə düşməndən əl çəkməyəcəm. Əhməd və Əvəli baş vurub gedirlər. Rüstəm bəy tək Hər juh mənim oğlum Mahmud da namus, qeyrət olsaydı, mənim nişanələrimin 1/100-i onda tapılsaydı, o indiyə kimi qardaşının intiqamını almışdı və məni bu dərtdən xilas etmişdi. Heyf. Heyf sən oğul, heyf Rəşid. Of. And olsun Rəşid bəyin qəbrinə. Hər juh Mahmud övrətin sözünə baxıb bir qeyrətliyi qəbul eləsə, mən ona bir də oğul deyib çağırmayacağam. Öləb ya itmiş hesab eləyəcəm. Mənim oğlum gərək mənim özümə oxşasın. Bir qeyrət oğul mənə lazım deyil. Rəşid əlimdən getdi, ölmədim. Mahmud gedəndə nə olacaq? Dünyada ömr elə, elədin qeyrəti, namusu əldən vermə. Vəssalam. Mahmud bəy daxil olur. Nə buyurursunuz? Rüstəm bəy, Mahmud, sənin məhəbbətin məni vağdar elədi, mən də gedib düşmən qızın gətirdim, cəbrən və evimdə gəlin elədim. Mən öləndən sonra dövlətimə şərik. Demirəm pisdir, göycək deyil, ağlısız, kamalsızdır, amma düşmən qızıdır. Və bu düşmənçilik ki, bu sad bizim aramızda var və həmişə olacaq. Gülbahar mənim evimdə qala bilməz. Əvvəla müsibətlə gələn qızı düşmən qapısına geri qaytarmaq özü bir böyük müsibətdir. Fürbahar gərək keçsin. Qandın ki, tələbim nədir? Səndən cavab gözləyirəm. Dey görüm, sözün nədir? Mahmudbəy. Məni bağışlayın ata. Hər cəh mühəbbət necə ki buyurursuz, sizi va'adə elədi gəlin barəsində cəbrən iş görməyə. Ola bilərmi ki, hamon mühəbbət mənə mane ola ikinci cəbrə və zülmə? Rüstəmbəy. Ola bilməz. İkinci təklif hazırsanmı? Heydər bəyin evi tarımar etməyə, yurdunu bay yurdunda bayquş latmağa, Rəşid bəyin qanını almağa. Mahmud bəy. Sahib ixtiyarsınız. Amma Fəhrəddin bəyin haqqında doğrusu insaf yol vermir. Çünki o bir çarə, bir təqsirdir və özü o, o vaxt burada olmayıb. Rüstəm bəy. Hay, hay, Mahmud Mən elə qabaqcadan bilirdim sənin cavabını. Heyf sənə Rəşid. Yaraları sübut edirdilər ki, düşməni asanlıqla can verməmsən. Vicari oğul, bilimi sındıran oğul. Mahmudbəy. İnanın ata, Rəşid bəyin müsibəti necə ki sizi rahatlıq vermir, elə mənim özümə də. Ancaq ata, Allah xatirinə, məni vadar eləməyin, haqqan tökməyə və zülm etməyə. Rüstəmbəy Acıqlı. Kifayətdir. Gedə bilərsən. Məhmud bəy gedə-gedə kənara. Belə ki sən başlamasan, öz evində bayquşulayacaq. Rüstəm bəy tək. Rəşid, qanlı yerdə qoymaram. Yoxsa oturduğum yerdə sinən partlayıb bağrım çatdır. Bir qaranlıq gecədə gedəlləri götürüb gedərəm. O duvarara evlərinə, tayalarına və çölə çıxanı gülləbaran edərəm. Rəşid, bilsəm ki evim tarmar olacaq. Yurdum itəcək. Gəne sənin qanı və yerdə qoymayacağam oğul. Evlərini qarsqalasada ələsələr 100 nəfər adam da orada olsa, yenə gərək məntiqamı yerdə qoymayım. Mənə iki etibarlı nöçəri, Cahangir bəy kifayətdir. Vay Mahmud, vay. Gedir. Gülbahar xanım daxil olub. Uy, ay qardaşlarım, yazıq atamın evi. Qulaqlarım qar ola idi bu günə, bu günə əhvalatı eşitməyə idi. İndi mən nə edim, Allah, dərdimi kimə deyim, Allah? Çağız yazıp kimlərə göndərim? Nətə vurur onları xəbərdar eləyəm. Ağlım çaşır Allah. Mən Fəxrəddinin ölümünə təbəniyə bilmərəm Allah. Ağlayır. Yazıq qardaşlarım, yetim canım, yazıq canım, qərib canım sizə qurban. Ölüm mənimdir. Allah yıxılır, səndə üstə gözlərini örtü bağlayır. Səadət xanım daxil olur. Gülbahar, nə olubdu? Gülbahar, də görüm nə olub? Səsini çıxart. Allah xatirinə məni qorxutma. Gülbahar xanım. Müsibət yerdən göyəcən, Sadət. Sadət canım sənə qurban, bağrım çatdır, aman günüdür. Sadət xanım. Gülbahar, sən məni həqiqətən qorxudursan. Allah xatirinə tez ol sözünü de. Gülbahar xanım. Sadət, insaf məqamında sənin atam mənim atam ilə düşməndilər. Sənin atam mənim əmlərimin haqqdan diyar və diyar saldılar. Mənim atam sənin qardaşını öldürdü. Sənin atam mənim atamı elədir. 3 qam bunlar elədilər, 1 qam mənim atam. Görək bundan sonra Fəxrəddinin təqsiri nədir? Sən istəyirdinmi ki Fəxrəddini? Oy, dilim ağzım qurusun Allah. Səadət xanım, Fəxrəddinin başından bir tük əksi olunca mənim iki gözlərim kör olsun. Gülbəhər, Allah xatirine. Danış görüm, təzədən qəza başımıza nə gətirmək istəyir? Gülbəhər xanım, Bu sözü mən eşitdim. Allah heç bacılara göstərməsin. Rüstəm bəy nökərlər ilə məsləhət görürdülər ki, bir qaranlıq gecədə gedib mənim atamın evini yandırsınlar. Çölə çıxını güllə baran eləsinlər. Fikirləri Fəxrəddin öldürmək idi. Fəxrəddin 3 ay deyil, Almaniyadan gəlib. Mən onu görməmişəm. Belə zülm olar mı? Bunlar başlamaq istəyirlər. Səadət xanım, uşaq olma, səbr elə. Bu saat. Hürün nənə, ay Hürün nənə çağırır. Ancaq təbəqqi edirəm, rəftarındaq təغyir olmasın və özünü arxayin saxlayasan. Eşidirsənmi? Hürü daxil olur. Belə nə var? Hürün nənə sizə qurban, Səadət xanım. Hürün nənə, bu saat evdən xəlvət çıxarsan, düz Fəxrəddin bəyin yanına. Təkcə özünə deyərsən ki, bizim qırılmışlar sözü bir yerə qoyublar, gedib onların evlərini bir qaranlıq gecədə yandırsınlar. Çölə çıxanda gülləbaran eləsinlər. Və bu işdən ötürü Cahangir bəyi də köməyə çağırmaq istəyirlər. Fəxrəddindən təvəqqü edirəm. Buxarabuda vilayətdə baş götürüb getsin. Qalmasın bu dağılmışda. O ki qaldı mənə, mənim fikrimi çəkməsin. Onun hər yerdə olsa salamatlığı məndən ötürü kifayətdir. Mən öləncəmbiyə vəfalıq eləməyəcəm. Nə qədər canım sağdır, bu canım onun yoluna qoymuşam. Hürünənə. Birdə bu kişiyə deyən gərək aybi imin Bu Fəxrəddin, Haman Fəxrəddindir ki, qızın Səadəti 6-7 il oxudub tamam vilayətin gözü eləyib. İndi bu da onun əvəzidir. Ay biyim, ay başı batmış. Hər cə Səadət bu qədər oxumasa idi, o da onlarda bizim tayımızın biri. İndi bax gör ki, Səadət dildən ağızdan düşmür. Səadəti bu məqama yetirən Fəxrəddin deyil. Yox olasan sən, murdar olasan sən. Yandım, töküldüm. Mahmud bəy daxil olur. Nədir yenə Ayhürü qarı dərvişlik eləyirsən? Hürün ana. Nə olacaq? Dəli qudurmuş atan təzədən yenə çarxı xoruz kimi girib meydana. Qoymaz görək dərdimiz nədir? Mahmud bəy. Ahvalatdan xəbərdaram, ancaq qorxmaq lazım deyil. Mən ölməmişəm ki, qoca təzə müsbət gətirə bilsin bizim başımıza. Elə fikirləri mən pozaram. Qoymaram amələ gələr arxayın olun. Səadət xanım. Qardaş, biz heyvan deyilik, bizə insan deyillər. İnsan olan kəsdə məhəbbət gərək, insaf gərək, mürəvvət gərək. Atamızın bir ayağı qəbirdədir. Lazımdır ki, biz mane olaq onun vəhşi işlərinə. Nə olubdur axı? Bəs deyir Mahmudbəy: "Mən ölməmişəm ki, siz təşvişə düşürsüz. Qoca kişidir, danışar-danışar yorulub oturar yerində. Bəri gəlin, gedək bağçıya." Sadətə gül baharını qucaqlayıb aparır. Gedirlər. 1-ci pərdə salınır ikinci məclis Vaqe olur Fəxrəddin bəyin mənzilində. Gecə Fəxrəddin bəy əyləşib səndəl üstə, qabağında miz, miz üstündə bir cüt yanaşan dəftərlərə baxır. Fəxrəddin bəy tək. Mənim ağlım et kəsmirdi ki, cari xeyirlər bizi mulla demişkən bu tezliklə tamam ola idilər. Allah qoysa 1 3 4 ilin içində bağ da hazır olar. Onun mədaxili məktəbxanaya və azarxanaya kifayət edər. Məndən artıq xərc istəməz. Sonra Sadət xanım qolları tirməyəli, dəstə açar belində, gecə gündüz əlləşməkdə cənab Fəhrətdin bəy də özü həmin bağban, həm idirici, həm də məktəbdə müəllim. Pis ömür deyil. Hər yax qəza bi vəfalıq etməsə. Görək Allah bəna Hacı Murat çağırır. Hacı Murat daxil olur. Hacı Murat: "Nə buyurursuz, ağa Fəxrəddin bəy? Nə var, nə yox?" Hacı Murat: "Həkim mənzilindən razıdır mı? Mollanın kefi necədir?" Hacı Murat: "Molla uşaqlarla dərsdən sonra uşaq kimi oynayır. Həkim mənzilindən çox razıdır. Əl-əxsus övrütə. İnəkdəki gəlibdir. Şadlıqlarını bilmirlər, neynəsinlər. Molla çox yaxşı oğlandır." Fəxrəddin bəy: Çox yaxşı. Təhəng çubuqları ki, vüsul oldu. Hacı Murad: "Bəlağa, iki ərəbə çox təmiz çubuqlardır." Fəxrəddin bəy: "Çox pa kicə. Süb tezdən hamısını basdırarsan. Nə qədər fəhlə lazım olsa bağbana deyərsən, gətirsin. Əlavə şagirdlərin hamısını çıxardarsan köməyə. Çubuqları artıq saxlamaq yaxşı deyil." Hacı Murad: "Baş üstağa, mollə özü hazırlaşıb əlləşməyə." Hacı Murad baş qurup gedir. Cəhrəddin bəy tək. Hər iş öz yolundadır, şükür Allah'a. İndi bir qalıb Rüstəm bəylə barışmaq. Bilmirəm onu nə təöyrələyəcəyəm. Dünyanın hər bir işi zəngi məğlubədir, amma vəhşi nə adamlıqla cəngələmək mümkün deyil. Nə demək? Çünki olduğun dəyirmançı çağır gəlsin Dənqoroğlu. Mələy xanım və Şahmar bəy daxil olurlar. Mələy xanım. Oğul Atanın ağzından can ağzından çıxanacan Fəxrəddin, Fəxrəddin deyib çağırdı. Güllə dəriləndən sonra onun dırnaqları ilə çotan kimi eştdiyi yeri görsəydin, ağzından bir qarış çıxan kömür kimi qaralmış dilini görsəydin. Uy Heydər, uy, məni köməksiz qoyub gedən Heydər. Gözlərim kör olardı, səni o halda görməyəydi. Fəxrəddin bəy, Xudaya gör biz müsəlman necə bədbəxt, vəhşi, nadan təfəx ki bir nahaq bir məna işdən ötürür. Bu mərtəbədə müsibətlər, düşmənçilik vaham eləmişik. Allahı deyirəm belə hərəkətlərə düz fikir verəndə belə görünür ki, guya biz misalman tayfaların üstə göydən lənətnamə yenib ki, işığa çıxa bilməyəcəksiz. Həmişə zülmətdə qalıb vəhşi naadanlıq gücüylə bir-birinizi tələf edəcəksiz. Aşkar görürəm. Sübut uzaqda deyil. Mən buraya gələn 3 ay deyil Bu 3 ay ərzində 200 adam, dəhli artıq elə bizim ətrafda bir-birini tələf ediblər. Məgər bu vəhşi nadanlıqdan deyil, insaf yox, mürüvvət yox, qanacaq tərbiyət yox. Məgər şəriət bizə göstərən yol budur. İnsan məqamında durun. Anacan, qardaşım, axır mənim atam Rüştən Bəyincahan oğlunu dikətçi eləmişdi. Necə ki atamın müsibəti bizi yandırır, elə də Rəşid bəyin ölümü atasını, qardaşını yandırır. Siz nə insafından işə bir gözlə baxırsız? Məläx xanım, oğul, oğul, 5 il üzü qibləyə namaz qılıb, Allahı çağırıb yolunu gözləmişəm. İndi sən də belə Fəxrəddin bəy. Çox uzun danışdıq, kifayətdir. Mənə məxər sözüm budur ki, mən zəllat deyiləm. Adam öldürəm ya da öldürtdürəm. Hər cəh mənim özümü öldürmək istəyirlər, nə edəmək? Qoy öldürsünlər. Mən bir can borzluğuyam. O cə qaldı Sadətə. Onu məndən bir əcəl ayırə bilər. Sizdən çox təvəqqüə edirəm. Sadət barəsində də artıq bu evdə söhbət olmasın. Kifayətdir. Mələy xanım. Kifayətdir, kifayət olsun. İb yoxdur. Dur gedək oğul, Şahmarbəyə. Allah bari səni mənə çox görməsin. Dur gedək. Şahmarbəy. Bəli, fəzilət axund məlumdur şüd. Buyur gedə yana. Gedirlər. Fəxrəddin bəy tək. Qəribəyə düşmüşəm, and olsun Allah'a. Bu kasafət demədə ilə mənə ağlı öyrətmək istəyirlər. Canım, 5 gün dəyl bu vəhşi tayfunun içinə gəlmişəm. Az qalıbdı ki, məni cəllad eləsinlər. Xudaya, görməyin nə dərdi çəkirəm. Bunların fikri nədir? Xaraba qalasan ölkə. Heyf sənə gözəl şəriət. Heyf sənə gözəl İslam. Hürri ki libasında daxil olur. Fəxrəddin bəy, qoxlu. Kimsən, nəcisən? Burda nə işin var? Hürünənə Qorxma, Hürün anəsənə qurban. Mənəm mən. Belə sənin qoca Hürünənə. Fəxrəddin bəy. Gecənə bu vaxtında bu libasta nə olub Hürünənə? Allah xatirinə tez məni halə elə. Hürünənə. Qorxma canım sənə qurban. Hələ bir qoy nəfəsimi alım. Səndən savay yaxında adam yoxdur ki? Fəxrəddin bəy. Heç kim yoxdur. Bircə dey görüm Sadət salamatdırmı? Nə ittifaq düşüb? Hürünənə Salamətik abaşna dönüb. Bizim o mürdəşir üzün yumuş Rüstəm bəy, Məlul oğlu Məlul. Hazırlaşıb sizin evə od vursun. Gecə vaxtı və çölə çıxanı yanğın işığına gülləbaran eləsin. Bir dəli qudurmuş Cahangir bəy də var. Bilmirəm onu tanıyırsan ya yox. O da sadətdən ötürü dəli divanədir. Ki istəyər onu da gətirib köməyə bu evin adamlarını cəmən qırsın. Rüstəm bəyin tədbirini Sadət xanım və Gülbəhər xanım bilib təşvishə düşüblər. Mənə də göndəriblər xəbərə. Fəhrət bəy, nahiq təşvishə düşüblər. Rüstəm bəy mənə heç sad eləyə bilməz. Amma təəccüb burasındadır ki, mən hazırlaşmışdım gedim Rüstəm bəyin qulluq şərifinə, bu düşmənçiliyi araqdan götürməkdən ötürüb. İndi ki belə oldu, nə edəmək? Lazımdır sər hesab olmaq, məni xəbərdar eləmək də yaxşı iş görmüsüz. Bir çarə sadət. Yəqin əziyyət çəkir. Bürünənənə Səadət xanım bir çağı özünü öldürür. Deyir Fəxrəddin bu vilayətdən baş götürüb getsin. Amanın günüdür. Qoy deyir. Dünyai aləmin hər nə müssibəti var, mən çəkeyim. Fəxrəddinin başının bir tük əskiyi olmasın. Fəxrəddin bəy. Mən bir işdə çox böy səf eləmişəm hər ünənə. Gərək Səadəti düz aparaydım Almaniyaya, qalardı qorada və bir belə zəhmət çəkməzdik. Bu vəhşi tayfanın nə haqq, bir insaf, bir mürvət işlərini görməzdik. İndi görə Allah nə istəyib. Hürünənə. Fəxrəddin, canım sənə qurban. Mənim bura gəlməyimi gərək heç kim bilməsin. Çünki məlum oğlum məlum bizi diri-diri boğar, dar ağacına çəkər. İndi mən gedim, qurban sənə. Sadət xanım, təvəqqü eləyirdi ki, bura da qalmasın və gedən vaxtda mənə görməmiş getməsin. Hürünənə gedir. Fəxrəddin bəy tək. Rüstəm bəy intiqam almaq istəyir. Neynəmək? Belə vay 50 ilə gələn vaydır. Rüstəm bəydə günah yoxdur. Elmdə, sənətdə geri qalan millət bizim günümüzə düşər. Ağsaqqal büzür güvarımız Rüstəm bəy. Mənim təqsirim nədir ki, məni öldürtmək istəyirsiniz? Bir təqsir. Xudaya, mən ölümdən qorxmuram. Qüdrət sənin əlindədir. Amma rəva deyil ki, mən bir belə zəhmətdən sonra öz mətləbime çatmamış, arzularıma yetməmiş cəvan ya da sifət adamın əlində bi təxsir badə gedə. Fikrə gedir, ikinci pərdə salınır. 3-cü məclis. Vaqi olur Cahangir bəyin bağçasında. Cahangir bəy tüfəngə söykənib bi kef durub ayaq üstə. Cahangir bəy. Uf, belə ömür keçirməkdənsə ölüb qurtarmaq yaxşıdır. Allahım bir bəlasıdır ki düşmüşəm. Yemək yox, içmək yox. Bir dəqiqə bir yerdə farağat oturmaq yox. Mal dövlət tarac oldu getdi. Özüm də düşmüşəm bu günə. Xudaya, mən nə günah eləmişdim ki, sən məni bu hala saldın? Nə qədər özümə söz verirəm, Qurana kitaba and içirəm. Bundan sonra sadət adı çəkməyəcəm. Olmur ki, olmur. Dəli divana kimi gecə yarısından keçmiş. Atlanıb gedirəm ot ətraflara. Gəzirəm, gəzirəm, yorulub axır nəfəs geri qaydıram. Nə qədər fikir eləyirəm, dərdimin elacı bircə şeydir. Gərək Fəxrəddin aralıqdan götürülə, yoxsa ayaq yalın, baş açıq, dərələrdə, təpələrdə məcnunam ki, məcnuna. Fərhəd və Məhərrəm daxil olurlar. Təəccüblə Cahangir bəyə baxırlar. Fərhad. Cahangir, nədir? Yenə qısır sifətindən qan yağır. Suyə basılmış toyuq oxşayırsan. Yəqin yenə o ahvalattır səni bu günə salan. Məhərrəm. Mən ölüm Fərhad, bəri gəl qaydağ. Cahangir bu halda görməkdənsə görməmək yaxşıdır. Sağ olunmuş elə bir xanzadələrin borcun bununla almaq istəyirlər. Cahangirbəy. Əlbəttə elə deyəcəksiniz. Çotan nə bilir qayış necə çəkir? Fərhad. Yenə başlayıb rəhəmli oğulu. Buyur görə, təzədə nə var? Cahangirbəy. Və gör siz mənim dərdimi bilmirsiz dəhənə lazımdır soruşmaq Məhərrəm Bu köhnə söhbətdir Cahangir Təzədən nə var? Onu buyur görək Cahangirbəy Nə olacaq? Fəxrəddin bəy gəlibdir. Ümid yerim kəsilib. Vəssalam. Bunun artıq nə istəyirsən? Məhərrəm Ümid yerin kəsilib, sonra nə olsun? Evdə oturubdular və kimi zıqqıldamaqdan ələ nə gələr? İnsan görəy dərdinə dərman axtarsın. Dərman tapa bilmədi, səbr eləsin, dössün. Dözə bilməz, boğazına bir çatıs alsın, zıq qıldalamaqdan iş aşmaz. Cahangirbəy. Necə ki mən fikir eləmirəm, dərdimə derman axtara bilmirəm. Gecə gündüz belə çevirirəm, elə çevirirəm və nə qədər fikir eləyirəm, bir əlaz tapmıram. Və gör indi mənim dərdimin əlacı Fəxrəddinin fot olmağa. Yəni dərdimin əlacı insan qanıdır. İndi də deyirsiniz, indi deyirsiniz deyil. Məhərrəm Mə bilsəm ki sənin dərdinə insan qanı dərmanı olacaq. Vallahi elə mən bu sözü Əzrayilli qəbul edərəm. Dərd odur ki mən elə dərmana inanmıram. Fərhad. Cahangir, mən ölüm doğrusunu dey. Qızın sənə heç bir az da olsa meyli var yoxsa yox? Onunla bu barədə danışmısanmı? Yoxsa elə uzaqdan uzağa məcnun olmusan? Cahangirbəy. Nə qədər məcər sifariş eləmişəm, cavabı həmişə birdir. Mümkün deyil. Məndən incəməsin. Bir dəfə yolda görmüşəm, cavab verdi ki, zülmə razı olma. Fərad. İndi biz nə edək? Qız razı deyil, atası razı deyil. Evləri qaş qalası. Bəs nə tövr olsun? Cahangir bəy. Amanın günüdür qardaşlar. Əgər bacarsanız, muzayiə etməyin. Məhərrəm. Heç fikrə getmə. Sizdən bu savayı kömək yerim yoxdur. Məhərrəm, sən Cahangir, qəribə adamsan vallahi. Mən necə fikrə getməyim ki, Rüstəm bəyin evini eləyib bir al çatmaz qala. Fəxrəddin bəy həmçinim. Əlavə tutaq ki, elə biz qadir olduq Fəxrəddin bəyi öldürməyə. Sonra nə olsun? Cahangir, qardaşım, acığım tutmasın. Axır sən elə yerdən tutmusan ki, mümkün olan şey deyil. Sadə xanım deyəndə bir padşaha layiq qızdır. Sənin mənim tayımız deyil. Axır nə lazım olub bir bitməyən işin dalına düşək. Cahangir bəy, bayaq dedim Çotan nə bilir, qayış nə çəkir. Allah səni mənim günümə saldı idi. Onda bilərdim mən nə haldayam, nə çarədəyəm. Nə çəkirəm. Nəniyim Fərhad. Rəhmətli oğlu. Məhərrəm də elə söz danışır ki, Cüvəf Fərhəddin və öldürmək çox çətinişdi. Vallahi onu elə bu gecə öldürüm, o ki qaldı qıza, sən öləsən, çətini birələ keçməsidir. Nə qayracaq? Atlar düşər, axırı da yumşalar. Məhərrəm Fərhad, Fərhad, böy-böy danışma. Vallah bu saat Fəhrəddin bəyin qafasında iki gədə var ki, bizi diridir yeyərlər. Nə söyləyirsən? Qızı da o sən deyən qızlardan deyil. Sən onu tanımırsan. Ona yaxın getməyə olar? Cahangir bəy. Ay uşaqlar, siz ki məni yaxşı tanıyırsınız. Mənim mələmdən nə gələr, nə gəlməz. Heç kim bilməsə də, siz ki görmüsüz, siz ki bilirsiniz. Məgər mən özüm Fəhrəddin öldürməkdə aciz qalmışam? Əlim gəlmir. Səadətin vəziyyətindən qorxuram, yoxsa mənə nə olub? Fərhad. Uzun danışmaq lazım deyil. Durun ayağa gedək rizliyək. Bir-iki gündən sonra özümüzü vuraq əjdahalar içünə, ya onlara verən Allah, ya da bizə. Hər nə olar, olar. Ya Fəxrəddin öldürməyə, ya da qızı qaçırmaqə. Vəssalam. Mənim məsləhətim belədir. İndi özünüz bilin. Nəhərram. Baş üstə. Buyurun gedək. Cahangirbəy, buyurun gedək. Gedirlər. Pərdə salınır. 4-cü məclis. Vaqi olur qaranlıq bir gecədə. Fəxrəddin bəyin mənzilinin qabağındakı bağçada. Pərdə qalxandan sonra Şahmar bəy əlində tüfəng. Şahmar bəy. Yamanca qaranlıqdır. Göz gözü görmür. Ətrafa baxır. Hacı Murad, Xəlil. Çağırır. Birisini diri tuta bilsəydi ki, nə yaxşı olardı. Onda Rüstəm bəydən bir dəfəlik xilas olardıq. Tutan kimi düz aparıb şəhərdə divan əlinə verərdim. Rüstəm bəyi qarışdırardım işə, necə ki, o mənim əməllərimi işə saldı, qulaqları cırıldaya cırılda gedərdi. Bir yolluq canımız da qurtarardı. Hacı Murad çağırır. Hacı Murad və Xəlil gəlirlər. Şahmar bəy. Uşaqlar, nə var, nə yox? Ağa Xəlil Ağa, hələ ki bir şey yoxdur. Amma yamanca qaranlıqdır. İki qədəmdə adamı seçmək olmaz. Hacı Murat. Birdə elə hənirtədən bilmək olar ki, yaxında adam var. Allah eləsin bu gecə gəlsinlər. Şahmarbəy. Əgər birisini diri tuta bilsəydi, çox yaxşı olardı. Ancaq Allah xatirinə özünüzü gözləyin, yoxsa birinizi vursalar gərək biz papaq qoyub sələ çıxmayaq. Xəlil. Ağa, Hacı Rəsulun çəpəri tərəf adamımız yoxdur. Səməd kişinin evi tərəfdə qorxuludur. Şahmarbəy, o tərəfdən cürət edib gələ bilməzdir. Ancaq Hacı Rəsulun çəpərində adam qoymaq gərək. Xəlil, gərək mən özüm ordadırəm. Hərçəh o tərəfdən gələn olsa, çünki dalı çox bərkdir. Tuta bilməyəcəm. Elə ataram qalar yerində. Şahmarbəy, çox yaxşı. Dağı durmaq yeri deyil. Gedin, görək Allah nə istəyib. Sər hesab olun. Özünüzü gözləyin gedələr, gedirlər. Mən Fəxrəddinə deyəndə ki, qardaşsa bu xarabanın işini bilməzsən. Bura da müsəlmanlar haqını haqq bir-birinin qanun içirlər. Mənə inanmırdı. İndi özü düşüb ələyə. Bəs necə oğlan? Belə bilirsən ki, biz bura da asanlıqla çörək yeyirik. Bizim yer Almaniyadır. Bundan sonra sən bilirsən ki, bu vilayətdə baş çıxarmaq böyük hünər istər. Fəxrəddin bəy daxil olur, əlində tüfək. Xaraba qalasan vilayət Mən Fəxrəddin, tüfəng nə ilə yəsən? Qudurmuş itlərdən lazımdır ki, özünü müdafiə eləyəsən. Bir adam ki, heyvandan seçilməyə, ondan əlbəttə qorxmaq gərək. Şahmar bəy təbəssümlə. Hə, Fəxrəddin bəy, bizim vilayət ilə Almaniya necədir? Bir-birinə bənzəyirmi? Fəxrəddin bəy. Yalansa xaraba qalsın sizin vilayət. Hələ bir şey yoxdur ki, Ayşahmar Şahmarbəy, hələ ki xeyr. Hər gah gələn olsa, kənarda bir yerdə qoymuşam. İt kimi hürəcək, bizi xəbərdar edəcək. Fəxrəddin bəy. Qoşun keçlikdə belə dolanmazlar ki, biz bu nəsa gündür dolanırıq. Belə də vəhşi, nadan tayfa olar, gecə gündüz yuxusuz hər bir saatda gözləyirik, ha budur evimizi oddayacaqlar. Gülləbərab edəcəklər. Şahmarbəy. Başpisnədəki tamam ömrümüz belə keçir. Darıxma Fəhrəddin. Allah kərimdir. Ancaq qardaş, belə işlər sənin deyil. Sən get arxayın yat. Fəhrəddin bəy, əlbəttə gedib yatacam. Ancaq buraya gəlməkdə qəsdim səni görüb tapşırmaqdı ki, olmayə-olmayə bir adam yaralana. Hər cəh bir adama güllə dəyisə şahmar, elə bil ki, o güllə mənim gözümə dəyib. Bax Allah xatirinə qan tökməyin. Sə eləyin qaçsınlar, keçsinlər. Şahmarbəy, sən get, arxanın yat, qoymaram xəta ola. Elə görürlər ki, biz sərh hesabıq, özləri qaçalarlar, qorxma. Qoymaram adam vurula. Fəxrəddinbəy, Allah amanında. Mən gedirəm. Ancaq mən ölüm Şahmar tapşır ki, vurmasınlar. Eşidirsənmi? Mən ölüm deyirəm ha. Şahmarbəy, qorxma, qoymaram arxain ol. Gecə yarıdan keçib, ged yat. Fəxrəddinbəy. Hər ca yatmaq mümkün olsa. Yaxşı, xuda hafis. Gedir. Şahmarbəy, xoş gəldin. Birdən elə dəli qudurmuş Rüstəmbəy özü gələ və elə düşə. Nə qəribə iş olar. Hər nə desən çıxar o kişidən. Beş vaxt namazdan savay. İş bilməmək belə olaraq yalvarır ki, qoyma adama zəfər yetişə. Bəli, biz onları vurmayaq, onlar bizi qırsınlar. Yaxşı məsləhətdir, vallahi. Görək, Allaha pəna. Gedir. Şahmerbəy gedəndən bir az sonra Fərhəd və Məhərrəm daxil olurlar. Xofulu yavaşdan danışırlar. Bağçada əllərində tüfək. Fərhəd. Keçəl, şeytanın ağlına gəlməyən iş sənin ağlına gəldi. Nərdvanı hardan qoydun? Məhərrəm. Səfərə söykəmişəm. Təppil təfil, bax bax Fəxrəddin bəy özüdür. Şamın yandırıp kitab oxuyur. Bədbəx əcəl girliyir. Mən öləm, təhələ tələsmə. Qoy görək nə qayraracaq kitab oxuyur, şəkllə baxır. Yəqin Səadət xanımın şəkildir. Tamaşa yeri Fərhad. Tamaşa yeri deyil, qardaş. Tutarlar. Sən öləsən, dərimizi boğazımızdan çıxardarlar. Qurtar gedək, Məhərrəm. Bağ içində bizi kim görə bilər? Mən ölüm, biraz səbir elə. Afərin oğlum, pəh bə. Fərhad. Belə dur görüm ha. Qoy yatırdım gedək. Sonra tərif edərsən. Məhərrəm. Mən ölüm səbir elə. Əgə də sən mə qorxaqsam. Belə bağ içində, belə qaranlıqda adam görmək olar, adam tutmaq olar. Fərhad. Bu canım ölsün ki, ya səndə olubsan, ya da bizi əzəlcirləyib. Bircə fikir elə gör hardasans, məqam nə qə, məqamıdır. Məhərrəm. Sən nə ağzı yar adamsan Fərhad, qoy bir tamaşa edək. Görək Sadət xanımın Ruh-i Revanın necə oğlandır. Maşallah, afərin, həqiqətən gözəl oğlandır. Fərhad. Ba, olmadı ki. Bəsdir. Rəng-rəng danışma. Sən Allah qoy tamam eləyin gedək. Məhərrəm. Məni məlim qurusun. Əgər belə cavana mənim əlim qaxsa. Heyf deyil. Adamgəri onda Allahsız olsun. Fərhad. Məhərrəm, Allah'a bax. Bu yer naz qəmzə yeri deyil. Məhərrəm. Mən ata bilmərəm, əlim qurur. Fərhad. Əstəğfurullah. Sən belə dur, görmən onu necə gətirdim. Məhərrəm. Olmaz. Qoymaram heç vaxt. Əllərimi kəssən, dişlərimlə tutub qoymayacağam, vəssalam. Fərhad. Bəs nə üçün məni buraya gətirmisən? Yəqin ki, məndə düşmənçiliyim var. Məhərrəm. Uzun danışma, Fərhad. Ağıllı danış. Sənə deyirəm qoymaram, vəssalam. Fərhad. Birdə görüm Cahangirə nə cavab verəcəksən? Məhərrəm. O sənin borcun deyil. Fərhad. Belə məlum olur ki, Sən bizə yoldaş deyilsin. Bəlkə hələ Məhərrəm baş aparma Fərhad, adam kimi danış. Kənarda tüfəng atəşinin səsi gəlir. Fəxrəddin şamı söndürür, Məhərrəm və Fərhad qaçırlar. Xəlil, tərpəmə, tərpəmə boynunu savururam. Şahmarbəy, ağədə qoymayın, qabağla, hara qaçırsan? Qoymayın ağədə. Hacı Murad, tutun. Qoymayın, getdi tüfəng səsi gəlir. Xəlil tüfənglə atmazlar. Al gəldi. Tüfəng səsi. Hazım Murad, tutmuşam. Gəl ağədə, tərpənmə, tərpənmə. Öldürdüm. Hara tərpənirsən? Hə? Öldürürəm bu saat. Xəlil. O birisi necə oldu, ağədə? At qalsın yerində, qoyma qaşdı. Şahmarbəy. Qorxma, gəldim. Buraxmayın. Bağla qollarını. O birisi necə oldu, ay uşaqlar? Xəlil. O birisini apardılar. Test-test süfəncə atılır, səs uzaqlaşır. Qoymayın, apardılar. Pərdə salınır. 5-ci məclis. Səadət xanım. Mənim ağlım kəsmir ki, bu gün Mahmud şəhərə getmiş ola. Heç elə gün olmayib ki, bizim evimiz bu mərtəbə yeyəsiz qala. Gədələrin biri də evdə yoxdur. Qammıram bu nə işdir. Deyirəm yoxsa bu evi yıxılmışlar, o tərəfə gediblər. Gülbahar xanım. Mən özüm də qammıram. Məhmudun dədə mənə dedi ki, şəhərdə işim var. 1-2 gündən sonra qayıdacağam. Hürrənənə. Mən onu bilirəm ki, üstən və qaranlığı qovuşandan 1-2 saat sonra tüfəngi götürüb getdi. Deyəsən elə o bədbaxt uşaqları da o tərəfə getdilər. Gülbəhər xanım, yavaş bir. Ay qız, bu nə səsdir? Ay başına dönüb. Səadət xanım, biraz sakit ol görüm. Siz burada durun, mən görüm bu nə səsdir. Bu saat qayıdaram gedir. Hürün ana. Heç belə iş görünməyib ki, sənin evində bir Allah bəndəsi gəlin ola, sən gedəsən onun atasının evinə o vurub qardaşlarını öldürəsən. Belə yox olasan, sən ay rüstəndə yox. Gülbahar xanım. Allahın qəzəbinə gəlsin görüm onu. Evi başın otusun, tarmar olsun, sadətinin canından uzaq. Hürün ana. Vallah əgər sadət olmaya, bu evdə mən bir gün də qalmaram. Deyirəm nə bilin, bəlkə Allah rəhmliyə. Bir növbə bunlar barışalar. Sadətin də işin qurtararaq çıxıb gedə evimizə. Gülbahar xanım. Yox, bu evi yığılmış rüstəm və farağat oturmayacaq. Ölənəcəm barışıq da ola bilməz. O elə məlum deyil. Sadət xanım tələsi gəlir. Hürün nənə Mahmudun çuxasını, Əhmədin yapancısını, papaqlarını tez buraya gətir. Tez ol, tez. Sual lazım deyil, durma. Hürün nənə gedir. Xudaya, bilmirəm biz nə günah eləmişdik ki, bu qədər musibətlər bizim başımıza gəlir. Gülbəhər, titrəmək vaxtı deyil. Bu dəqiqə sən gələ gedəsən, burada artıq qala bilməzsən. Evin yığılsın ata, evin yığılsın. Gediblər. Qırğın olub. Çoban söyləyir. Gülbəhər xanım, canım sənə Qurban Sadət, yoxsa atamın evi yığılıbdır. Ay Allah, bölün mənimdir. Sadət xanım, ağlamaq yeri deyil. Örü gəlir. Cey xanı papağı qoy başına. Hürünlənəsən də, tez olun. Baxa, belə. İndi Allah amanında durmayın. Gülbəhər, məni yadından çıxartma. Gedin. Allah sizə yar olsun. Gedin, yoldan kənar. Özünüz də baxsanın dalından çıxın. Ağlaşıb öpüşürlər. Gülbəhər xanım. Gedə-gedə. Yazıq canım vay. Yurtsuz, yuvasız canım vay. Sadət. Sadət ölüm yaxşıdır ayrılıqdan. Sadət xanım. Allah kərimdir. Gedin, gedin. Görün mənim başımdan nə müsibətlər var. Səs gəlir. Sadət xanım irəli durub, kimsən? Yaxın gəlmə, adını de, yoxsa Rüstəm bəy bağçadan. Mənəm Sadət, qorxma. Sadət xanım. Salamatsınızmı ata? Daḫı məndə can qalmayıb. Belə iş olmaz. Siz mənim başıma gətirirsiniz. Rüstəm bəy. Qorxma qızım. Bir elə artıq iş olmayıb. Sən get içəri, yad adam var. Sadət xanım. Bir elə iş olmayıb. Nə deyən sözdür ata? Bəs Mahmud ana. Allah məni öldürsün, qurtarsın sənnərinə. Rüstəm bəy. Sənə deyirəm bir elə iş olmayıb. Get, qalma-qal eləmə. Cəməti buraya tökmə. Mahmud bəyi Əhməd qoluna girib yavaş-yavaş gətirər. Sadət xanım. Ay qardaş, bacın ölsün, ay qardaş. Sənə nə olub, ay qardaş? Rüstəm bəy, Sadət, çığır bağırıb aləmi buraya tökmə. Allah xatirinə. Mahmud bəy zəyif səslə. Qorxma Sadət, qorxma. Sənə mən söz verdim. Mən deyən olmadı. Allah işidir. Rüstəm bəy, bir yastıq, tez, tez ha, Sadət xanım qaçır yastıq gətirmə. Qorxma yassar, mərdanə ol. Oturt Əhməd, gir qoltuğuna. Hə, belə. Mahmud bəy, tələsmə, qoyun biraz dincəl. Sadət yastıq gətirir. Yavaş-yavaş. Sadət xanım. O güllə bacının gözlərinə dəyəydi, ay qardaş, yazıq qardaş. Dincəldinmi ay ata, dincəldinmi? Rüstəm bəy. Bir qayça teza yara gərək bağlana. Bağlanmasa olmaz, bəlkə xəterli yaradır. Qolunu belə başına dönüb çıxart. Əhməd. Mahmud bəy. Yavaş-yavaş, tərif etmə. Qoyun biraz dincələm. Əhməd yaraya baxır. Rüstəm bəy. Qan çoxmu gedib, ay gədə? Əhməd: Bilmək olmur ayağa. İndi kimi axdı, getdi, qan nə qayırır? Səadət xanım: Gəlir, əlində qayçı. Sən belə dur, Rəhmət. Bacın gözlərinə qurban qardaş. Əhməd belə tut ha, belə. Yavaş tut burdan. Çıxart yavaş-yavaş. Bu saat canım sənə qurban, çıxart belə. Güstənməy Səadətə. İndi sən belə dur, özün də buradan get. Əhməd üslublu bəyir üstə çevir. Yaxşıdır, çox incitmə. Bu yaranı bağlasan yaxşı deyil? Səadət xanım, elə demə. Deyillər ki, evin yıxılıb vəssalam. O güllə bacının sağ gözünə dəyəydi, ay qardaş. Axır sənin nə işin var də elə yerdə? Yazıq qardaş, mehriban qardaş. Dincəl ata, evi yıxılmış ata, dincəl Rüstəm bəy. Mahmud, Mahmud, niyə danışmırsan? Ay başına dönə. Mahmud. Başın biraz diqqət, ay qədə. Bu vəli hansı cəhənnəmdə qalda bilmirəm. Əhməd. Ağa Cahangir bəyi vəlini tutdular. Yazıqlar şirk məlləşirdilər, olmadı. Zalım uşaqlar o cür ki, bizim yolumuzu gözləyirlərmiş. Sadət xanım Mahmuda baxıb. Ay qardaş, ata evin başını otsun. Ata barı üzünü qibləyə çevir. Rüstəm bəy. Mahmud, Mahmud, axırsan Rəşid bəyin qardaşısan, niyə belə yaslar olursan? Mahmud, niyə dinmirsən? Qoca atan sənə qurban. Sadət xanım Azın gözlərinə qurban qardaş. Allahı çağır, salavat çevir, kəlməni de. Ürəyinin sözünü de. Naçam gedən qardaş. Mahmudbəy zəyif səslə. Gülbəhər. Səadət xanım, Gülbəhəri çağırım mı gəlsin? Rüstəmbəy. Canımı ot salma. Ciyərimi dağılma. Naçam gedən oğul. Taqsır məndədədir ay oğul. Mən ölməli idim mən. Mən, mən, mən. Mahmudbəy. Gülbəhərin xətrinə dəyməyin. İncitməyin. Səadət xanım. Qorxma ay qardaş. Mən ölə nəzən qoymaram Gülbahara güldən ağır söz deyələ. Gülbaharın sənə qurban, bədbəx qardaş. Rüstəmbəy. Ay oğul, aman günüdür, mənim evimi yıxma. Məni imansız eləmə. Əhməd. O güllə dəyəydi mənim sağ gözümə, ayağa. Ay yazıq, fəğir ağa. Elə adam vurmayın deyib yalvarırdın ayağa, məzlum ağa. Rüstəmbəy. Bircə əsasını çıxar day oğul. Malım, dövlətim sənə qurban ay oğul. Evimə od düşəydi Mahmud, dilim qurruyaydı Mahmud. Sadət xanım. Sən qardaşımı tufana verdin ata. Sən yıxdın evimizi, yurdun dağılsın ata. Mahmuda baxır. Ay başınıza dönün. Qardaşım keçinər. Üzün qibləyə çevirin. Ev yıxılmış ata, yurdu tarımar olmuş ata. Bari qoyma qardaşım quransız keçinə. Ay Allah. Yazıq qardaşım. Mahmudu qucaqlayır. Rüstəm bəy Mahmuda baxıb. Əhməd xalçadan tut, belə çevir. Dilim quruyad oğul. Üzünü qibləyə çevirirlər. Bir az da belə. Sənin namus yolunda bədə verdim oğul. Əhməd yür, molla dalınca. Əhməd, evimiz yığıldı, başına dönüm. Bu şəhərdə nə quran? Gecənin bu vaxtında molla nə qayırır? Yer yetirməz, keçibdir. Sadət xanım, tez quranı götürüb, ay qardaş, ay qardaş, qulağas gör, bacın üstündə necə quran oxuyacaq. Quranı açır. Bismillahirrahmanirrahim. Kaş elə bi xal. Rüstəm bəy ayaq üstə baş açıq. Ay gədə, o xənzəri sox mənim ürəyimin başına. Atam sənə qurban. Mən öldürün ay cəmat. Mən bir imanı dünyada saq qoymayın. Başınıza dönün. Mahmud, ev eşiyimə bu sad od vuracağam Mahmud. Səndən sonra mənə heç sad lazım deyil. Mahmud. Əhməd, Əhməd od gətir, külək gətir. Yurdumu cərəx xaraba qoyam gedə-gedə. Oy Mahmud, oy, dilimi sındıran oğul. Əhməd. Qurtardın ağa, dünyanın qeylü qalından. Heyf sənə. Səndən sonra mən bu evə üz döndərmərəm. Qanını əvəz eləyib baş götürüb gedərəm. And olsun sənin bu canına, külfətdən əl çəkib vətəni atıb, yurd divanı dağıdıb baş götürüb gedəcəyəm. Ta o bu ömür olmadı üzündən öpüb özümü sənə qurban dedim. İndi get qəbrdə rahat yat. Qanına qan əylərəm. Qorxma. Gedə-gedə ağa Mehriban ağa, rəhimli ağa, Nakəm ağa. Pərdə salınır. 6-cı məzlis. Vaqe olur Fəxrəddin bəyin mənzilinin qabağında olan bağçada. Əhməd ətrafa baxa-baxa gedir. Ay bi vəfa, put dünya Boğaz müddətdə gör necə oğullar, badə getdi. Fərzəlidbəy getdi, Mahmudbəy getdi. Vəlik kimi Əjdaha qalada axırıncı yaradan tələf oldu, getdi. Cahangir bəyin yurt yuvasını dağıtdılar, canı dusta xanada çürüyür. Üzdən bəy kimi fəhlavanın beli büklüb, özü dönüb bir yumağa. Tüfəngini sazlayıb gizlənir. Fəxrəddin bəy gəlir bağçaya. Hacı Murad bu gün gələn təzə qəzetləri gətir buraya. Heç belə yorulmamışdım ki, bu gün yorulmuşam. Cəmat ilə məcər iş görməyələr. Günbə gün saat basad nə qədər yaxın bələd oluram bunların xasiyyətlərinə. Bir o qədər aşkar görürəm ki, bir güllə bahar olmaz. Daha məni təngə gətiriblər. Ovqatım olub tarix. Əlaqsız da bir çara Mahmudun müsibəti məni hər şeydən artıq yandırır. Hacı Murat bir səndəli gətirir, bir cüt şam və bir mis. Hacı Murat Həlil necədir? Yarası sağalıb dirmə? Hacı Murad yaxşıdır indi ağa. Gedə az qalmışdı ölsün. Qoçaq həkim əcəl kömək elədi. 1-2 gün olur ki, Azar xanadan çıxıbdır. Fəxrəddin bəy, çox şad adam Hacı Murad. Səhər tezən gedərsən Əhməd bəyin yanına. Bir arabada apararsan. Təhəng çubuğu verəcək gətirərsən. Əlavə bağbanlara deyirsən ki, aşağı bağı tamam kəsərlər. Özüm də gələcəyəm. Hacı Murad: Bəla ağa baş üstə. Fəxrəddin bəy qəzetə baxıb gedə bilərsən. Hacı Murad baş qoyub gedir. Və vallahi billahi doğru yazıblar. Haqqları var. Bizim kimi vəhşi tayfanın dünya üzündə gərə yeri olmasın. Hara baxırsan heç bir könül şad edən şey görmürsən. Heyf sənə gözəl şəriət. Heyf sənə gözəl İslam ki biz vəhşi olub gədir qiymətini qammırıq. Tüfən çatılır. Fəxrəddin bəy yığılıb tez qalxır. Hacı Murad tələsə gəlib onu qucaqlayır. Hacı Murad: Ay başınıza dönüb, aman günüdür, gəlin. Nə oldu? Nə nə oldu, ağa? Başına dönüb. Fəxrəddin bəy: Bümirvət bi oğlu, bir insaf oğlu. Hacı Murad: Ay dad, ay fəryad, amandır, gəlin, ay başınıza dönüb. Gəlsinizmi? Şahmar bəy, Xəlil. Fəxrəddin bəy: Məni oturt, həkimə çağır. Xudaya şükür. Qaribə müsibətdir. Müsibət imsəlmən. Vahşilik, elimsizlik, inadanlı, bəli, nəyləmək qəza işidir. Şahmarbəy əlindəki tüfəng, Məlayxanım, Gülbəhər, Xəlil, Qoluboyununda asılı tələsi gəlirlər. Hacı Murad Şahmarbəydən tüfəngi alıb qaçır. Şahmarbəy Fəxrəddini qucaqlayıb: "Xəlil, həkim, tez. Qorxma, başına dönüm, qorxma, canım sənə qurban." Hacı Murad çöldən səsi gəlir. Hacı Murad: Ay Namərd oğlu Namərd, hara qaçırsan? Qanını içəcəyəm. Qaçmayacagada vallahi səndən əl çəkməyəcəm. Tüfəng atılar. Məlayxanə: Allah aman, amandır. Amandır Allah. Özün rəhmenə. Qorxma, gözlərinə qurban. Oturur Fəxrəddin'in yanında. Ay Fəxrəddin, bu nə iş idi biz düşdük? Gülbahar xanım Fəxrəddin'in ayaqlarını qucaqlayıb: Ay qardaş, yazdıq qardaş. Fəxrəddin bəy, qorxmayın, qorxmayın. Çıxar libasını. Hər can ağac yerə dəyməmiş olsa, ümid var. Şahmar bəy. Şahmar adlı qardaşım olmaya idi Fəxrəddin və belə müsibəti görməyə idi. Gülbəhər xanım yaylıq və yastıq gətirir. Qoy buraya. Ha, belə. Uzan, uzan canım sənə qurban. Yaranı bağlayır. Fəxrəddin bəy. Həkim necə oldu? Nəfəsim darıxır. Gülbəhər xanım Tarxan nəfəsinə günü qara, bədbəxt bacın qurban Fəxrəddin. Yazdıq qardaşım. Hürünənə tələsik daxil olur. Güllə kimə dəyib, abaşınıza dönüb. Bu nədir ay Allah, bu nədir? Fəxrəddin, aman günüdür Fəxrəddin. Evin yıxılsın Mələyxanın. Başına əlləmə düşsün Mələyxanın. Dincəldinmi? Dincəldinmi? Mələyxanım, ay cəmat, məgər digərimdən çıxan tüstünü görmürsüz? Yandı ay Allah. İlim lal olaydı Fəxrəddin, gözlərim kör olaydı Fəxrəddin. Gülbəhər xanım. Ay şahmar. Bir belə də qan gedərmi? Qoyma başına dönüm, amandır Allah, amandır. Allah sən özün rəhmlə, bizə yazdığın gəlsin. Fəxrəddin bəy, macal vermədi bir vaxt. Heyf. Gülbəhər xanım. Ay başına dönüm, həkim necə oldu ay ata? Ay ata evin oldu şeydi, ay ana. Yurdun tarımal oraydı, ay ata. Fəxrəddinə bax. Həkim necə oldu? Başınıza dönün. Həkim, həkim. Qaçır çölə. Şahmar bəy, ürəyin incidirimi qardaş. O güllə mənim sağ gözümədə idi, fəxrətdir. Fəxrətdin bəy, məktəb xana, azər xana məndən sonra tək nişanədir. Dağıtma. Sadətə hörmət eləyin, düşməni bağışlayın. Şahmar bəy, Şahmar adlı qardaşın ölsün, fəxrətdir. Yaman yerdə evimizi tarımar elədi. Fəxrətdin bəy, Şahmar Şahmar bəy, can şahmar. Nədir başına dönüm sözünü də? Fəxrəddin bəy. Səadət. Şahmar bəy. Hürrünlənə, canım sənə qurban. Səadət xanım qonşuluqda dayı səvindədir. Çağır gəlsin. Ciyərim odlanır Fəxrəddin. Hacı Murad, Xəlil daxil olurlar. Hacı Murad. Ağa, səni bu hala salanı cəhənnəmə vasil elədim. Amma heyf sənə. Kaş o güllə mənə dəyəydi. Ölüm Allah əmridir, ağa. Ancaq ağlamaq, danışmaq qoymur. Fəhrəddin bəy. Əşədu ənnə ilahə illəllah. Əşədu ənnə Məhəmmədən rəsulullah. Səadət xanım daxil olur, ürənlənəylə. Belə dur, ürüyə oturur Fəhrəddinin yanında. Xəlil, Hacı Murad çölə çıxırlar. Şahmar bəy. Fəhrəddin, bir gözünü aç, gör kim bizə gəlib. Səadət xanım. Fəhrəddin, mən səni bir yəkə pəhləvan hesab edirdim. Bəs sən belə imişsən? Fəhrəddin bəy. Sadətin əlindən tutub ağlama, mərdanə ol. Qəza işidir. Təzə bağda dəfn eləyin. Qan tökmək kifayətdir. Sadət xanım, mənim bu yanan ciyərim göz yaşı söndürməz. Əlindən öpür. Fəxrəddin, necə gözəl arzularımız qaldı? Bu dünya necə puç dünya imiş, Fəxrəddin. Heyf sənə, heyf. Bu pis murdar ömrü Məsliman qardaş dəxbətər elədi. Bu müsibət məcər naadanlıqdan, elimsizlikdən deyil, Məlayxanım dəli sifətində qalxıb. Yanıram, vallahi yanıram. Billah üstümə su tökün, başınıza dönün. Heydər, Heydər, gəl, gəl. Şahmar, qoyma evimizə od düşdü. Ay aman, yandıq, yandım. Ay Allah, qəş eləyir. Şahmarbəy diqqətlə baxıb, belimi sındırdın qardaş. Ümid yerimi kəsdin qardaş. Ağla, ağla gedir. Sadət xanım, ürünənə. Mələy xanım apar çölə. Bir çarə dələ olacaq. Ürünənə Mələy xanımı durğuza aparır. Dur gedək, yurdu başını uçmuş. Xanımanı dağılmış. Dur gedək. Öz əlinlə öz evini yıxdın. Mələy xanım, apar məni sal quya. Atam anam sənə qurban hürü. Fəxrəddin balam vay, cəvan oğlum vay. Heydər gəl, balamın sevgilisi yanındadır. Gəl toy elə. Eydar, gəl. Gedinlər. Sadət xanım tək. Belə naməddilik olmazdı sən elədin Fəxrəddin. Ürəyimə bir dağ çəkdin. Ölənəcəyəm yandıracaq Fəxrəddin. Mən səni bu mərtəbədə istəməsəydim Fəxrəddin, bir dəqiqə bu dünyada saq qalmazdım. Ölsəm əziyyətdən xilas olum. Fəxrəddin, bunu istəmirəm. Nə qədər canım sağdır, sənə təziyyətdar qalacağam. Gündə 5 vaq qəbrinin başına dolanıb Azərxanada Məktəbxanada mücavirlik eləyəcəm. Səndən sonra ömrüm uzun ola bilməz Fəxrəddin. Vasiyyət edəcəyəm. Qəbrimizi bir etsinlər. Heyf sənə Fəxrəddin. Bu məhşin adamlar sənin qadrını, qiymətini bilmədilər. İndiyə kimi həya qoymayıb əlindən öpüb, amma indi üzündən öpəcəm. Ayrılıqdır Fəxrəddin. Qucaqlayıb öpür. Nəfəsim gəlmir. Bismillahir-Rəhmanir-Rəhim. Xudaya mən necə bədbəxt yaranmışam ki, Gör kimlərin üstündə Quran oxuyuram. Məgər belə müsibət çəkmək olar? Dağlanmış siləmi parə-parə elədim Fəxrəddin. Bismillahir-Rahmanir-Rahim. Diyarım dağılmadı Fəxrəddin. Fəxrəddini qucaqlayıb qəşəlir. Sədayı qayibana oxuyur. Və həsrətə qoydu fələk binava səni. Aləmdə dərd çəkməyə gördü rəva səni. Dünya evində olmadı bir yaxşı gün nəsib övrətdər içrə elədi vaxtiqarəsən Son